İcbarli tibbi sığorta üzrə Dövlət agentliyi Azərbaycanın Covax platforması çərçivəsində Pfizer BioNTech vaksinlərini əldə edəcək 18 ölkə siyahısına daxil edilməməsi barədə qeydilə razı deyil. Bu barədə qurumun mətbuat xidmətinin məlumatında deyilir. Məlumatda qeyd edilir ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən verilən məlumatda 29 yanvar tarixindəki COVID-19 peyvənd proqramına başlamış iştirakçı ölkələr Pfizer BioNTech peyvəndinin birinci müstəsna paylanma mərhələsinə daxil edilmədiyi qeyd olunub. Bu əsaslandırma aid deil və bununla bağlı müddəalar heç bir hüquqi sənəddə və rəsmi razılaşmalarda öz əksini tapmayıb Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrini nəzərə alaraq vaksinasiya strategiyasını təsdiqləyib və vaksinlərin qəbulu üçün bütün texniki tələbləri yerinə yetirib. Ötən il yaradılmış Covax platformasının SARS-CoV-2 virusuna qarşı vaksinlərin hazırlanması təşəbbüsünü yüksək qiymətləndirən və bu əməkdaşlığa ilk qoşulan 50 ölkədən biri də məhz Azərbaycan Respublikasıdır. Azərbaycan vaksinlərin dünya ölkələri arasında ədalətlilik və həmrəylik lik prinsipləri ilə bölgüsünün tərəfdarlarıdır. Təəssüflə qeyd etmək istərdik ki, təcrübədə bunun əksini görürük. Bir daha vurğulayırıq ki, Azərbaycan ilk gündən Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə uyğun fəaliyyət göstərməklə yanaşı, COVID-19 ilə mübarizə çərçivəsində həyata keçirilən əməkdaşlıqlara öz töhfəsini vermişdir və vətəndaşların sağlamlığı üçün qarşıya qoyulmuş bütün öhdəlikləri yerinə yetirməyə bu gündə davam edir. Covaxla razılaşmalarda Azərbaycanın bu vaksinlərin infrastruktur baxımından qəbul etməyə tam hazır olduğu bildirilmişdi. Bu gün Covax layihəsi faktiki olaraq öz öhdəliklərini yerinə yetirə bilmir. Vaksinlərin düzgün paylandırılmasında ədalətsiz yanaşma birbaşa bu layihənin icrasında ciddi problemlərin olmasından xəbər verir. Hesab edirik ki, Covax layihəsi çərçivəsində bu proses nəzarətdə saxlanılmalı və istehsalçı şirkətlər qarşısında konkret tələblər qoyulmalıdır. Agentlik mövqeyini Covax-a göndərilən rəsmi məktubda bildirib və təşəbbüskâr qurumları qərarə yenidən baxmağa çağırib